Hər vaxtınız xeyir olsun, dəyərlilə izləyicilərimiz. Bugünkü mövzumuz coğrafiya 6-cı sinfdən olan 21-ci mövzu düzənliklər mövzusu olacaqdır. Bundan əvvəlki mövzumuz bizim dağlar idi. Hansı ki, o da çox vacib mövzulardan biri idi və eləcə də düzənliklər də vacib mövzulardan biri sayılır. Gəlin baxaq. Düzənlik dərxasında dağ görünür. Bu da yaşıl bir düzənlik dərxasında dağ görünür. Əyni ilə burada Müxtəlif formaları dağlar görünür və aşağısı düzənlikdir və bura da eyni formadadır. Çaylar və sər keçir. Oxuyaq. Hər düzənlikdə bir dağ yatır. Şəkillərə əsasən fikri izah edin. Yəni hər bir düzənlikdə ətrafında dağlar da ola bilər, yəni normal bir şeydir və hər cür formalı dağlar da mövcuddur. Çoxündür var, alçaq var, bu formalı dağlar var və s. Ancaq bizim əsas ə, bugünkü mövzumuz nədir? Düzənliklər mövzusu olacaqdır da müxtəlif formalarda dağlar haqqında da öyrənəcəyik ətraflı. Odur ki, vaxt itirmədən keçək mövzumuza, fəaliyyət bölümünə baxaq. Düzənləyin yaranması. Düzənliklərin yaranmasında aşağıdakılar necə iştirak edir? Biz əvvəlcə öyrənirik ki, <coughs> deməli, düzənləyin yaranmasında burada 7 dənə adı çəkilən hər bir hadisə iştirak edir. Nələrdir? Külək, zəlzələ, vulkan, buz, çay, dalğa, bitki və heyvanlar aləmi hamısı düzənlərin yaramasına iştirak edir. Bəs necə iştirak edir? Gəlin biraz məntiqlə yanaşaq. Çox asandır əslində. Məsələn, külək düzənlərin yaramasında necə, deməli, iştirak eləyə bilər. Buna belə cavab verə bilər ki, məsələn, küləkdir, bilir ki, nə isə götürür, məsələn, bir tərəfdən digər tərəfə apara bilər. Məsələn, hər hansısa bir e, düzənləyin üzərində hər hansı bir bir şey ola bilər. Məsələn, onu ap külək aparar, digər yerə çökdürər. Bu formada məsələn düzənləyin yaranmasına səbəb ola bilər. Ha, məsələn, toz, torpaq, e, belə şeyləri də çökdürə bilər, yəni apara bilər. Zəlzələ, vulkan biz həmişə demişik ki, dağları da, düzənlikləri də da, yerin daxilindəki proseslər yaradır. Yəni yerin daxilində də bu zəlzələ, vulkanlar olur və onlar Ə, tərpəniş nəticəsində müəyyən formalı dağlar düzənliklər yarada bilir. Buzdu, çaydı bunlarda təsir göstərir. Məsələn, sahilləri formalaşdırır. Dalğa da eyni zamanda, məsələn, dalğa gəlir, düzənlərin kənarına vurur, sahilini formalaşdırır. Məsələn, ərazisini getdikcə kiçildir və yaxud da böyüdür, bu formada təsir göstərir. Bitki-heyvanlar ailəmidə müəyyən dərəcədə təsir göstərirlər. Məsələn, heyvanlar çox otarıldıqda Məsələn, ə, mənfi təsir göstərdi deyəlim düzənləyə. Bitkilər məsələn çox olduqda torpaqda yaxşı inkişaf edir və sair. Bu və ya digər mənada çox köməklik göstərirlər, hansı ki, düzənlərin yaranmasına. Bu belə İndi müzakirədəki suallarını oxuyaq. Birinci. Zaman keçdikcə nə üçün dağlar düzənləyə çevrilir? Nəyə görə çevrilir? Biz bundan əvvəlki mövzumuzda da demişdik. Demişdik ki, dağlar iki cür olur. Cavan və qədim dağlar. Demişdik, cəvanlar hündür olur və getdikcə, deməli, Onların hündürlüyü azalanda isə bu qədəm dağa çevrilir və həmin o qədəm dağlarda hündürlüyü getdikcə azalı-azala gedir və onlar artıq vaxt keçdikdən sonra müəyyən vaxtdan sonra düzənliyə çevrilir. Bəs nəyə görə çevrilir? Çünki səthi, üstü hamarlanır. Günü-gündən hamarlanır, müxtəlif təbiət hadisələri ona müəyyən dərəcədə təsir göstərir. Hamarlandıqca hündürlüyü azalır və hündürlüyü azalanda artıq bu dağ yox, düzən sayılır. Növbə sal oxuyaq. İnsanların düzənliklərdə daha çox məskunlaşması nə ilə əlaqəlidir? Buna da çox asanlıqla mantiqləyənişıb cavab verməyimiz mümkündür. Belə ki, məsələn, gözümüzün qarşısına gətirək dağ və düzən. Hansında insanlar daha çox yaşayır, daha çox məskunlaşar? Sözsüz ki, düzənlikdə. Nəyə görə? Çünki dağın başında yaşamaq əlverişsizdir, ancaq düzənlikdə yaşamaq daha asandır, rahatdır. İndi mövzumuza keçək. Deməli, dağlar nə qədər möhkəm səxurlardan ibarət olsa da, Saman kəsicicə dağılır, hamarlanır və düzənliyə çevrilir. Düzənliklərin yaranmasında xarici qüvvələr böyük rol oynayır. Biz dağların yaranmasında hansı qüvvələrin rol oynadığını demişdik. Ən çox demişdik daxili qüvvələr, yəni endogen. Ancaq düzənliklərdə daha çox xarici qüvvələr, xaricdə ekzogen deyirlər, bu qüvvələr daha çox rol oynayır. Xarici qüvvələrə nələr aiddir? Yer səthində baş verən su, külək, temperatur dəyişmələrini bayaq da oxuduq canlı orqanizmlərin fəaliyyəti daxildir. Bu qüvvələrin təsiri altında dağlar parçalanır, onların yerində gərbə formalı şahid dağlar əmələ gəlir. Biz bayaq gərbə formalı dağların şəklini gördük. Həmin dağlara nə deyirlər? Şahid dağlar deyirlər. Və lakin müəyyən müddətdən sonra onlar da məhv olur. Parçalanmış səxurlar ətraf çökgəkliklərdə toplanır və çökgəkliklər tədricən hamarlanır və düzənliklərə çevrilir. İndi şahid dağlara baxaq. Yəni müxtəlif formalı bu formada dağlar ki, gördük, bunların hamısı da nə deyiriki, şahit dağlar deyil. Bu belə. Daha sonra düzənliklərdə hündürlüyü 200 metrə qədər olan təpələr də ola bilər. Düzənliklər hündürlüyünə görə 3 qrupa bölünür. Ovalıq, yüksəklik, yayla. Çox vacibdir, mütləq öyrənək. Biz dağlarda da eyni şey demişdik, demişdik, hündürlüyünə görə 3 yerə bölünür. Alçaq, orta, yüksək. Düzənliklərdə isə bu biraz fərqli adlarla adlandırılıb. Yəni bu da yenə alçaq, orta, yüksəkdir. Sadəcə olaraq adları fərqlidir. Alçara ovalıq deyirlər, biraz yüksəyə yüksəklik deyirlər, lap yüksəyə də yayla deyirlər. Və düzənliklər 200 metrə qədər olur. 200 metr keçəndə adətən dağ olur. Ancaq buna da baxaq, düzənliklərin hündürlüklərinə görə müxtəlifliyi. 200 metrə qədərdirsə bu ovalıqdır. 500 metrə qədərdirsə yüksəklikdir. 500-dən bir az çox olduysa bu artıq yayladır və nisbətən də artdıqca, yəni 1000 metr keç keçəndə 1000-ə çatanda isə bu dağ adlanır. Bu da belə. Və bəzən düzənliklər okean səviəsindən aşağıda da yerləşir. Məsələn, Qür araş, Xəzəryanı ovalığı. Bir sözlə, okean səviəsindən aşağıda yerləşən düzənliyin adı soruşulsa, nə deyirik? Qür araşdan Xəzəryanın adını çəkə bilərik. Və dünyanın böyük düzənlikləri var. Hansı ki, bunların adlarını indi oxuyaq və daha sonra xəritədə hamısını göstərəcəyik tapşırığı üzərindən. Amazon Gəlbi Sibir, Böyük Çin, Mesopotamiya ovalıqları, Orta Rus yüksəliyi, Braziliya, Orta Sibir, Dekan və Sary yaylalardır. Deməli, bu birinci addım çəkdiklərimiz ovalıqdır. Amazon, Gəlbi Sibir, Böyük Çin, Mesopotamiya. Və sonrakı addım çəkdiklərimiz hansı ki, Orta Rusiya hövzəli, Braziliya, Orta Sibir dekan bunlar da yaylalardır. Çox yaxşı olardı ki, ovalıqla yaylaları fərqləndirə biləsiz. Bunun müəyyən yolları var. Bir xəritədən adlarını oxuyaraq, məsələn, Amazonun yanında ovalıq sözünü görə bilərik, Amazon ovalığı. Vasanlı deyir ki, bu ovalıqdır. Və yax da dekanın yanında yayla sözünü gördük. Deyirik ki, bu yayladır. Yəni həm xəritədən istifadə edərək, həm də ki, bu mətindəki cümlələri dəzbərləyərək ovalıq yaylıları fərqləndirə bilərsiniz. Nəinki ovalıq yayla, yüksəkliklər də xəritədə. Deməli, yüksəklik sözü vasitəsilə seçilir. Və davam edək, düzənliklər. Dağlardan fərqli olaraq yaşayış üçün daha elverişlidir. Bayaq da dedik. Niyə? Orada yolların çəkilməsi, binaların tikintisi Yaşayış məntəqələrinin salınması asandır. Düzenliliklər əkinçilik üçün də yararlıdır. İnsanlar xüsusilə çay və dəniz sahiləri boyunca yerləşən düzənliklərdə məskunlaşmağa üstünlük verirlər. Nəyə görə? Çünki suya olan tələbatlarını da asanlıqla yerinə yetirirlər. Bu oldu bizim mövzumuz. Keçid alağ tapşırıqlara və daha sonra ümidləşdirmə aparaq. Öyrəndiklərinizi tətbiq edin. Cədvəli dəftərinizə çəkin, tamamlayın. Dünyanın fiziki xəritəsindən istifadə etməklə Amazon ovalığı və Orta Sibir yaylasını müqayisə edin. Bu Orta Sibir, bu da Amazon. Gəlin biz nə edək? Əvvəlcə yerlərini öyrənək və buna görə bu tapşırıqlara cavab verə bilərik. Gəlin bunu xəritə üzərində baxaq. Aşağıda xəritə var, lakin çox bulanıq olduğuna görə göstərə bilmirəm. Baxaq, Orta Sibir yaylası hardadır? Avrasiya materikindədir. Nədir? Yayladır. Orta Sibir yaylası yerini öyrənək. Bundan gəlib də Qərbi Sibir düzənliyi var. Onun da yeri gəldikcə onun da adını çəkəcəyik biz. Bizə Hal-hazırda lazım olan nədir? Orta Sibir yaylası və nədir başqa? Amazon ovalığıdır. Amazon da hardadır? Cənub Amerikada. Baxın, bu yaşıl hissə də Amazon ovalığıdır. İndi baxaq görək bizə suallardan nə soruşur. Orta Sibir və Amazon. Və hətta nəzərinizə çatdırım ki, yanında yayla və ya ovalıq olduğu da yazılmır. Biz onu xəritəyə baxaraq özümüz təyin etməliyik. İndi baxaq. Hansı yarımkürələrdə yerləşir? Yarımkürəni necə təyin edirdik? Ekvatordan yuxarıdadsa şimaldı, aşağıdadsa cənubdur. Və yaxud da Greenwichə baxırdıq. Greenwichdən şərqdədirsə şərq yarımkürəsi idi, soldadsa, qərbdədirsə qərb yarımkürəsi deyirdik. İndi Orta Sibir harda idi? Deməli, ekvatordan şimaldadı, Greenwichdən də şərqdə idi. Ona görə deyirik ki, hansı yarımkürələrdədir? Şimal və şərqdə. Amazon hardadır? Ekvatordan nisbətən cənubda yerləşir və Greenwichdən də qərbdə yerləşir. Buna da deyirik cənub və qərb və belə. Hansı ölkələr arasındadılar? Baxın, orta Sibir bayaq göstərdim, o bütövlükdə Rusiyanın ərazisinə düşür. Amazon da çox hissəsi Braziliyanın ərazisinə düşür bu formada. Və fiziki xəritədə hansı rəklərlə təsvir olunmuşdur? Orta Sibir yayla olduğuna görə, yəni yayla hündür olduğuna görə qəhvəyi rənglə təsvir olunur. Buna qəhvəyi yazırıq. Amazon isə ovalıqdır. Ovalığın hündürlüyü az olduğuna görə, düzənlik olduğuna görə o yaşıl rənglə təsvir olunmuş. Bu da oldu yaşıl. Və höndürlüyünə görə düzənləyin hansı növünə aidd? Nə deməkdir? Orta Sibirə yazırıq yayla, Amazona da yazırıq ovalıq. Bu oldu bizim növbəti tapşırığımızın cavabı. Keçdik daha asan tapşırığa. Nə öyrəndiniz? Açar sözlərdən istifadə edirik yenədə. Dağlar zaman keçdikcə dağılır, hamarlanır və nəyə çevrilir? Düzənliyə çevrilir. Onlar dəniz səviyyəsindən 200 metrə qədər hündürlükdə yerləşirsə nə idi? Ovalıq. 200-500 arasında adsa nə idi? Yüksəklik. Və 500-də hündürlüksə nə idi? Yayla idi. Bu da asandır. Və öyrəndiklərinizi yoxlayın. Gəlin bu daha maraqlıdır. Müəyyən şeylərin, obyektlərin yerlərini biz xəritədə göstərərək öyrənirik. Cədvəli dəftərinizə çəkin. Dünyanın fiziki və siyasi xəritəsindən istifadə edərək aşağıdakı düzənliklərin harada yerləşdiyini müəyyənləşdirin və cədvəli doldurun. Mesopotamiya. İkinci növbədə bu nəzərinizə çatdırım ki, ovalıqdır. Gəlin yenə də xəritə üzərində buna baxaq. Mesopotomiya ovalığı. Baxın, təxmini, baxın bu ərazidə yerləşir, Bağdad yazılan yerdə. Ovalıqdır, yaşıl rənglə işarə olunur. Hansı ölkənin ərazisidirsə desək, çox səsi İraq deyirik, yəni buna İraq deyə bilərik. Deməli, birinci nə oldu? Mesopotomiya ovalığıdır, ölkə olaraq İraq, materika olaraq Avrasiya deyirik. Amazon bayaq da göstərdik biz onu, təkrar göstərmək istəmirəm. Cənubi Amerikada da daha Doğrusu burada göstərə bilərik. Baxın, Amazon ovalıq yaşıl rənglə işarə olunur, ovalıqdır, Cənubi Amerikada yerləşir, çox səslərə düşür, Braziliya ölkəsinə düşür. Bu da oldu Amazon. Qərbi Sibirə baxa bilərik burdan. Qo görək necə düşüb burdan. Bəli, görmək olur hardasam, yaxınlaşdıraq. Qərbi Sibir. Baxın, düzənlikdir, yəni ovalıqdır, yaşıl rənglə işarə olunur. Hansı materikdir bura? Avrasiyadır və ölkə olaraq hara düşür? Şimal hissəsinin böyük hissəsini hara tutur? Rusiya. Rusiyaya düşür. Ölkə ərazidə yazırıq, Rusiya. Sonra nə istəyir bizdən? Kolxida ovalığı. Kolxida qə görək burda necə düşüb. Təxmini, təxmin istə göstərərəm. Burada Qafqaz yazılan yer, yəni Azərbaycanın biraz şimal qərbdə, hansı ki Gürcüstan ərazisində çox balaca bir yerdir. Oraya düşür Kolxida ovalığı və ovalıq da o da ə, deməli materik olaraq Avrasiya deyirik. Ə, deməli, ölkə olaraq da Gürcüstan deyirik. Və Hind Qang, o da ovalıqdır. Adından göründüyü kimi elə Hindistanın biraz yuxarısında yerləşir. Baxaq, təxminən bu ərazi yerləşir Hind Kanqovalığı və ölkə olaraq çox hissəsi düşür deyirik Hindistana və materik olaraq da haranı deyirik? Yenə də Avrasiya deyirik. Hara qaldı? Orinoko ovalığı. Bu da düşür Cənubi Amerikaya. Baxın, adı da üzərində yazılıb burada görə bilərik, Orinoko ovalığı. Ölkə olaraq hara düşür? Venesuelaya və Kolumbiyaya düşür deyə bilərik ə atlaslarınızdan istifadə edərək dünyanın siyasi, yəni daha doğrusu Cənubi Amerikanın siyasi xəritəsindən asanlıqla ölkələri də görə bilərsiniz. Və hara qaldı? Kür arazovalığı qaldı. Bu da ovalıqdır və yəqin ki, hamımızə məlumdur ki, Kür arazovalığı harda yerləşir? Burada, yəni Azərbaycanda yerləşir. Ovalıqdır. Materik olaraq Azərbaycan onsuz da bir-iki Avrasiyada yerləşir və ölkə olaraq da Azərbaycan adını çəkirik. Bu da oldu bizim deməli düzənliklər mövzusu. Daha bir bölmənin də sonuna gəldik. Gəlin ümüməlləşdirmə aparaq və dərsimizi yekunlaşdıraq. Deməli, düzənliklərdən danışdıq. Dedik ki, dağlar müəyyən xarici qüvvələrin təsiri ilə ə, deməli hamarlanır və onlar düzənliyə çevrilir. Düzənlik 200 metrə qədər olan deməli relyef formasıdır. Düzənliklər ə, deməli hündürüyünə görə 3 yerə bölünür. Ovallıq, yüksəklik, yayla. Ovallıq 200 metrə qədərdir. Yüksəklik 205 darəsidir. 500 metrə metrdən bir az yüksək yolda isə 1000-ə qədər təxmini yayladır. 1000-ə çatanda artıq dağ olur. Və dedik ki, müxtəlif formalı düzənliklər dağlar var. Bunlara da deyirik şahid dağlardır. Formalarını da göstərdik. Və dedik ki, bəzi deməli coğrafi bəklər var ki, hansı ki onlar bəziləri ovalıqdır, bəziləri yüksəklikdir, bəziləri yayladır. Onları mətndən istifadə edərək, eləcə də xəritədən istifadə edərək çalışaq ki, əzbərləyək və testlərdə gördükdə bunu, yəni asanlıqla həll edə biləcək və yerə gəlmişkən bəzilərini də biz özümüz xəritədə də burada demək olar çoxsunu göstərdik. Ümid edirəm ki, dərsimiz hər kəsə faydalı, aydın oldu. Dərslərimi bəyənirsinizsə, izlədikdən sonra bəyənməyi də unutmayaq. Çox xahiş edirəm. Bu qədər. Sağ olun. Növbəti bölmədə, növbəti dərslə görüşənədək. Hələlik.